Xiaomi bunu elədi. Xiaomi 14. Demək istədiyim o qədər şey var ki, lakin əsaslardan danışacağam. Məni bilirsiniz, sizi çox yormaq istəmirəm. Gəlin ekrandan başlayaq. 6.36 düyümlük AMOLED display sahib olan bu smartfon Corning Gorilla Glass Victus ilə qorunur. Yer gəlmişkən, əllə tutumu çox rahatdır. Çünki 8.3 nazirliyə sahib olan bu smartfon həqiqətən də başqa hisslər yaradır. Yer gəlmişkən, IP68 standartına sahib olan bu smartfonun suya da dözümlülüyü var. Prosesor tipi Snapdragon 8 Generation 3 olan bu smartfon Adreno 750 grafik prosesor ilə təchiz edilib. Android 14 əməliyyat sistemi və ilk dəfədir ki, HyperOS aparat platforması ilə təmin edilib. Bu isə axıcı interfeys və gözəl animasiyalar deməkdir. Bəs kameralarda vəziyyət nə yerdədir? Bizi burada yeniliklər gözləyir. Bu smartfonda bizi düz 3-50 megapiksilli müşketör, daha doğrusu kamera gözləyir. Leica kameraları, 50 megapiksilli əsas kamera, 50 megapiksilli ultra geniş kamera və 50 megapiksilli portret və teleobjektivi olan kamera. Selfie kamerası isə nə az, nə çox, 32 megapiksildir. Maraqlısı odur ki, bu smartfonun kamerası ilə siz rahat 4K videoları 24, 30 və 60 FPS ilə rahatlıqla çəkə bilərsiniz. Bu smartfonu sənə uyğun şərtlərlə İnşaatdan əldə edə bilərsən. Qiymətlə bağlı məlumat lazımdırsa, ya Ulduz 0171 nömrəsi ilə əlaqə saxla və yaxud da ki, bu videonun altında şərh yazaraq məlumat əldə edə bilərsən. Mobil əlavədən sifariş etmək daha sərfəlidir. Çünki bu zaman 2 qat bonus qazanacaqsan. Həlli dostlar!